Mənə zəng edib deyir xidmətin rəisi ki, icazə verin bir sərhəd xidmətinin Şuşa zastavasını yaradaq. Dedim ki, Şuşada sərhəd var. Deyin də mənə Şuşada sərhəd var yoxsa yox? Deyir yoxdur. Deyir bir nə zastava yaradırsan? O boyda indi sərhədimiz indi bizim yaranıb. Ta şimaldan cənuba qədər. Kəlbəcərdən Cəbrayıla qədər Ermənistanla sərhəd. Cəbrayıl rayonunda İranla sərhəd. Ged orada yarat da. Şurada nə işin var sənin? Yenə də gəlim, oturum, yerləşim, iqamətgah qurum. Hamısı da dövlət hesabına. Hamısı da dövlət hesabına. Şuşanı mədəniyyət paytaxtı elan eləmişəm. Məmurlar paytaxtı elan eləməmişəm. Ona görə hərə otursun yerində, öz işi ilə məşğul olsun, məni də əsəbləşdirməsin.